Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Sako ələqəbli TikToker həbs edildi. Sako ələqəbli 1994-cü il təvəllüdlü TikToker Sadiq İsmailov saxlanılıb. Günün xəbərləri APAQ-a istinadla xəbər verir ki, ondan narkotik vasitə olan marixuana da aşkarlanaraq götürülüb. Müvafiq qərarla S. İsmailov 60 sutka inzibati qaydada həbs edilib. Məlumatı dinin mətbuat xidmətindən təsdiqləyiblər.